Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır dövlət qurumları tərəfindən. Əziz həmvətənlər, qarşılaşdığımız bütün qanun pozuntularını və məmur özbaşınalığı barədə bizi məlumatlandırın. Biləsuvar rayonundan daha bir vətəndaş video çəkərək ölkə başçısına və Yeni İctimai Nəzarət Şurasına müraciət edib. Vətəndaş işsizlikdən şikayət edir. Adiyyəti orqanlara, icraya dəfələrlə müraciət etsə də müraciəti cavabsız qalır. Vətəndaş iddia edir ki, hətta icradan onu məhkəmə ilə də hədələyiblər. Ətraflı olaraq video sujetdən izləyə bilərsiniz. Yeni İctimai Nəzarətin sədri Ramil Şirov cənablarına xahiş edirəm, müraciət edirəm ki, mənim bu səsimi cənab prezidentimə çatdırasınız. Cənab prezident, sizi Biləsuvar rayonuna Səfərov İlkin Adil oğlu narahat edir. Cənab prezident, sizə müraciətim budur ki, siz mənə köməklik eləyəsiniz. Cənab prezident, xahiş edirəm ki, köməklik eləyəsiniz ki, Biləsuvar rayonunda acizə bir kolxoz idarəsində, yek idarəsində, bir dənə acizə rayonunda süpürgəçilik işi mən Biləsuvar rayonunda bir ildir tapa bilmirəm. Cənab prezident, Mehriban xanım, dəfələrlə müraciət eləmədiyim təşkilat qalmayıb, nazirliklər qalmayıb. Mehriban xanım, sizə məktub şəklində müraciət etmişəm, cənab prezidentə müraciət etmişəm, ombudsmana müraciət etmişəm, millət vəkilinə müraciət eləmişəm, milli məclisə müraciət eləmişəm, müraciət eləmədiyim təşkilat qalmayıb. Biləsuvar rayonunun acizə məşğulluğu idarəsində mən iş ala bilmirəm. İcra hakimiyyətinin qəbulunda olan, orada olan çox da deyir o ambiyan danışma, sənə məhkəmə edirəm. Cənab prezident, mən Azərbaycan vətəndaşı görürəm. Mən də iş istəyirəm də. Mən başqa şey istəyirəm, vəzifə istəyirəm. Xırda acizə rayonda süpürgəçilik işi istəyirəm. Süpürgəçilik işi. Onunla belə sonra rayonda yoxdur. Xahiş edirəm ki, cənab prezident, mənə köməklik eləyəsən. Qabaqca sizə öz minnətdarımı təşəkkür edirəm. Allah ümummilliyi deyirəmizə rəhmət eləsin. Allah onun qəbrini nurla doldurur. Allah rəhmət eləsin. Xahiş edirəm ki, cənab prezident, bu müraciətində mənə köməklik eləsin. Sizdən artıq dərəcəli xahiş edirəm, cənab prezident.